Elm ve Təhsil Nazirliyi ölkə üzrə bütün dövlət ümumi təhsil müəssisələrinin 4-cü siniflərində monitoring təşkil edib. Monitoring tədris dili və riyaziyyat fənləri üzrə aparılıb. Salyan Şirvan Regional Təhsil İdarəsinə tabi olan Şirvan şəhəri, Salyan, Neftçalar, Hacıqabul və Biləsuvar rayonlarında da bunun üçün xüsusi şərait yaradılıb. Salyan Şirvan Regional Təhsil İdarəsində 26 mərkəz yaradılıb. Mərkəzlər həkim briqadları ilə təmin edilib. Saat 10:00-da monitorinqlərə start verilib. Salyan rayonunda isə monitorinqlərin keçirilməsi üçün 11 mərkəz yaradılıb. Təhsil alanlara tədris dili fənni üzrə 30 qapalı, riyaziyyat fənni üzrə isə 27 qapalı və 3 açıq sual təqdim olunub. Monitoringin müddəti 120 dəqiqə təşkil edib. Monitoringin nəticəsi şagirdlərin summativ qiymətləndirmə nəticələrinə, eyni zamanda onların sinifdən sinifə keçmələrinə təsir göstərmir. Qeyd edək ki, 4-cü siniflər üzrə keçirilən monitoringdə Salyan Şirvan Regional Təhsil İdarəsi üzrə 7078 nəfər şagirddən 6985 nəfər 4-cü sinif şagirdi iştirak edib. Bu da ümumi nəticənin 99% deməkdir. Salyan rayonu üzrə 4-cü sinif şagirdlərimizin bilik və bacarıqlarını yoxlamaq üçün 11 mərkəz müəyyənləşdirilmişdi və bu 11 mərkəzdə 2118 şagirdimiz iştirakı gözlənirdi. Həmin şagirdlərinin bilik və bacarığını yoxlaması üçün də 72 nəfər nəzarətçi cəlb edilmişdir. Mərkəz yaradılmışdır. Bu mərkəzlərdən biri də Aşağı Kürkən kənd tam orta məktəbindədir. Bizim məktəbimizdə hal-hazırda 3 məktəbin 4-cü sinif şagirdləri iştirak edir. Suxanlı kənd tam orta məktəbin, 5 saylı ümumi orta məktəbin və öz məktəbimizin şagirdləri iştirak edir. Bütün otaqlar nömrələnmiş, zal nəzarətçiləri də təlimatla məlumatlandırılmışlar.